Laçın rayon icra hakimiyyətinin başçısı Agil Nəzərovla bağlı son günlər şikayətlərin ardarası kəsilmir. Hətta ötən ilin dekabrında Laçın rayonundan olan bir qrup sakin Agil Nəzərova etiraz olaraq Prezident Administrasiyasının qarşısında toplaşmışdı. Onlar icra başçısının vətəndaşlara qarşı olan laqeyd münasibətinə öz etirazlarını bildirirdilər. Məlumata görə Agil Nəzərov yaxın günlərdə tutduğu postdan uzaqlaşdırılacaq. Cəbhə İnfonun məlumatına görə artıq icra hakimiyyətində də bu məsələ danışılır. Qısa zamanda Agil Nəzərovla bağlı son qərarın veriləcəyi gözlənilir. Qeyd edək ki, Prezident Administrasiyasına ən çox şikayət olunan icra hakimiyyətləri arasında Laçın rayonunun da öz adı var.